Aşağıdakıdan dir hansı çoxhədlidir? Təbii ki, çox rahat görə bilərik. A çoxhədli ola bilməz, məxrəzdə dəyişən var. B çoxhədli ola bilməz, kök alt ifadə var. D çoxhədli ola bilməz, üstlü funksiyadır, bu da ola bilməz, məxrəzdə dəyişən var. Lağvə məcbur cavabımız nə qalacaq? C variantı olacaq. Yəni əmsalın kök alt olması bir problem deyil. Deməli, 7 kəsri ixtisar edin. Müəllimlər, birincini vuruqlara ayırmağa başlasaq x-nin kvadratı minus a minus b x minus ab deməli bunun köklər cəmi bərabərdir a minus b-yə köklər hasil də bərabərdir mənfi ab-dsə deməli bunun kökləri nə olacaq deməli x1-i tutaq ki a-dsa x2-si də bərabər mənfi b olacaq yəni birinci kəsr necə olacaq deməli x minus a vurulsun x plus b bölünsün olacaq x plus b ikinci də vuruqlara ayırmağa çalışsaq Deməli x1 + x2 = a + c olacaq. x1 və x2 də ac olacaq. Deməli burada da elə x1 = a-dır, x2 də = c olacaq. Yəni bu da vurulsun olacaq. Tərs inə çeviririk. x - c, x - c vurulsun x - a şəklində olacaq. x + b ixtisar olunur, x - a ixtisar olunur və cavab qalacaq nə? 1-ə bərabər b variantı. Çox qəşəng sualdır. 8 nömrəli sual. Çevrənin mərkəzi olan O nöqtəsindən AB düz xəttinə qədər olan məsafəni tapın. AB-yə qədər olan məsafəni göstərmək üçün gərək buna perpendikulyar çəkək. Və çevrənin mərkəzindən də vətərə perpendikulyar çəkəndə vətər həmişə iki bərabər hissəyə bölünür. Vətər nədir AB, uzunluğu nəyə bərabərdir 12. Deməli AB vətəri iki bərabər hissəyə bölündü. 6 və 6 olaraq. Deməli bura nə qədər qaldı? 4. Deməli bura nə qədər olacaq? 3-ə bərabər olacaq. Çünki katetləri 3, 4, 5 olan düzbucaqlı üçbucaq alınır. Deməli bu hissə 4-ə bərabərdirsə məsafə də olacaq burada 3-ə bərabər. Sonra gəlir 9 nömrəli sual. Bərabərsizliyinə əsasən x kvadrat minus 10x ifadəsinin ən böyük tam qiymətini tapın. Əvvəla burada 1-ci ni yazaq. mod x-un kubu kiçikdir x kvadratın də əvəzinə modul x kvadratı yaza bilərik. Burda təbii ki, modlux x sıfırdan fərqli bir ədəddir. İxtisar eləsək nə qalacaq? Elə modlux x cisidir 1 qalar. Və modlux x cisidir 1 də yazsaq, bilirik ki, x 1-nə mənfi 1 arasında qiymət alacaq. Və burdan da bilirik ki, modlux x da bax bu hissəyə baxsaq, modlux x da x-dən böyüdür. Əgər modlux x-dən böyüksə, deməli bu mənfi ədədlər üçün mümkündür yalnız. Deməli, x da qiymət alacaq x da sıfırdan kiçik olacaq bunlar üçün. X də 0-dan kiçikdir. Deməli x daxil olacaq hansı aralığa? -1 0 arasına daxil olacaq. Bu ifadənin deməli qiymət aralığı nə olacaq? Uç nöqtələrin yerinə qoysaq. -1-i qoysaq 11 alarıq. 0-da qoysaq nə 0 alarıq. Deməli ifadə 0 11 arasında qiymət alır. Ən böyük qiymət də təbii ki 10-a bərabər olacaq. Cavab E variantı. Növbəti sual 10 nömrəli sual. Deməli, çox qəşəng bir sualdır bu sual. Deməli, diaqonallar, bu diaqonal deyil əslində qalsın. AC diaqonaldır, DE isə diaqonal deyil. Amma burada 15-75 dərəcəli düzbucaqlıq çağ alınır. Biz bilirik ki, 15 bu bucaqda 15 dərəcədir. 15-75 dərəcəli düzbucaqlı üçbucaqda düzbucaqlı təpəsinə çəkilmiş hündürlük hiptonusun 4-də birinə bərabərdir. C = 4h kimi qaydamız var 15-75 dərəcəli düzbucaqlı üçbucaqda. Deməli, bu hissə bərabərdir 1-ə. Deməli bu hissəni də tapsam, burdan bura qədər olan 1-dirsə, burdan bura qədər olan məsafə də nə qədər qalacaq? 5-ə bərabər olacaq. Çünki paralel xəttlər arasındakı məsafədir, 6-ya bərabərdir. Və burdan da bir r iki yenə də ə, burada alınmış düzbucaqlı üçbucaqda da a yenə bərabər olacaq həmin tərəfə çəkilmiş hündürlüyün 4-məsinə bərabər olacaq, olacaq.